insanları öz evladı ilə sınağa çəkdiyi övladı olmasın. Dünyanın bugünə ümidləri ilə atalar, analar heç ağlamasın. Kimsəsiz qalan o ata-analar, birdən nankör çıxan övladlar. Fərqi yox, ya qız, ya da oğlan. Çarəsiz əlindən qan ağlayanlar. Bir övlad böyütdün, arxan, dayağın. Bugünün sabahın, ümid çırağın. İlahi, İlahi balalar nankör olanda çəkilər həyatdan əlin, ayağın. Bir toxum səpərsən qara torpağa, fəsillər dəyişər, baharın görərsən. Bir övlad böyüdüb çatdırıb başa, bəhrəsin görmədən tərk edilərsən. Qocalar evində özgə ocaqda, qocalıq günah tək ayaqlar atda. Bir ana ağlayır ağ saçlarıyla, küsmüş öz bəxtinə, öz həyatına. Qocalar evinin soyuq divarı sıxar həm atanı, həm də ananı. Pəncərə önündə həsrətlə baxar, gözləri axtarar nankör övladı. Ağ saçın telinə heç yaraşmayır. Nə tez qocalmısan qayğı keş ana. Övladın nə üçün yada salmayır? Nə idi günahın, bir danışsana. Günahın gecələr yoxsuz qalmaqdır. Gecələr balana layla çalmaqdır. Öz şirin südünlə övlad bəsləyib, günahın balana qucaq açmaqdır. Allah bağışlamaz belə günahı. Atanı, ananı gözdağı eylər. Sən ata-anana etdiyin dağı, sabah da övladın sənin üçün eylər. Əkdiyin ağacın baharın görərsən. Etdiyin əməllə əzab çəkərsən. Bugün tərk etdiyin atan, anan tək. Sən də ata olanda tərk edilərsən. Unutma ki sən də ata olarsan. Övladı ciyərin, canın sanarsan. Qocalı bəldən düşən zamanda bir qapı önündə dayanacaqsan. Unutma. Bugün də nə əkmisən sən? Atalar demiş, onu da biçərsən. Atana, anana nə etmisənsə, əvəzin Allah'tan bəla görərsən. Əvəzin Allah'tan bəla görərsən. Qəlbinə toxunan söz deməyin